ki aylar sonra yenə Allah lütf elədi. Biz siz əzizlərin görüşünə gəlmişik. Həmişə olduğu kimi evlərinizin daimi qonağıyıq. Gözəl və maraqlı mövzu ilə həmişə dua edin, bizə mənəvi dəstəyinizi əsirgəməyin əziz tamaşaçılar. Həqiqətən 15 ilə yaxındır ki, bizim sabiqəmiz var və bu neçə illərdə həmişə Əhl-i Beytin çalışmışıq sözlərini siz əzizlərə çatdıraq və bu yolda, bu məqsəddə, bu hədəfdə bizlərə həmişə dəstəyiniz olub. Allah sizlərdən razı olsun. Elə axırıncı bizim veriliş idi ki, verilişdən sonra yaranan bu problemə görə biz canlı yayıma çıxa bilmirdik, internet probleminə görə. Yenə də sizin görüşünüzə gəlmişik. Mövzumuz Quran-ı Kərimdə ibadət idi. Biz bir çox məsələlərə toxunduq bu barədə və çatdıq əmr bil məruf, nəhy əz münkər məsələsinə ki, burada ibadət necədir və Quran-ı Kərimdə Allah Taala bu vasitə ilə bizə hansı mesajları çatdırır. Əziz tamaşaçılar, mövzu ilə əlaqədar studiyamızın çox dəyərli qonağını sizə təqdim edirəm. Verilişimizin qonağı Cənab Hüccətülislam, alim, ustad, Sayvar ağadır. Ustad, mən sizi salamlayıram, çox xoş gəlmişsiniz. Hidayət Çeşməsi verilişinə necəsiz? Aleykümselam və rəhmətullah. Mən də siz hörmətli cənaba salam ərz edirəm. Hörmətli tamaşaçılara salam ərz edirəm. Allah razı olsun ustad. Sizləri görmək bizlər üçün çox sevindirici bir haldır. Allah sizin kimi dəyərli alimləri ümmətin üstündən əsir etməsin. Amin inşallah. Ustad, qaldığımız yerdən davam edək əmr bil məruf mövzusunda. Bismillahirrahmanirrahim. Ət-taibun, əl-abidun, əl-hamidun, əs-saihun, əl-rakiun, əs-sacidun, əl-amirun bil-ma'ruf və-n-nahun anil-munkar. Bəhsimiz ibadət Qurandadır. Bir şəxsi ibadətlər var ki, insan özü ilə Allah arasında namaz qılır, oruç tutur. Bəzən iqtisadi ibadətlər var, sədəqə verir, bu ictimaidən xumsu verir. Bir sıra ibadətlər də var, insan fəqət özünün fikrində deyil, Allah-u Teala başqasının da fikrində olmağı bizdən istəyibdir. İnsanı bir növ istəyir Allah-u Teala tərbiyyət eləsin ki, fəqət özü yox, hamı. Sosial varlıq olsun. Başqasını da fikirləsin. Ona görə iki qanun Allah-u Teala burada qərar veribdir. Onların biri başqalarını pisliklərdən çəkindirmək, termincə deyirlər, nəhy əz münkər. Başqalarını yaxşı işə göstəriş vermək, çağırmaq. Buna deyirlər əmr məruf. Əmr yəni göstəriş, məruf yəni yaxşı iş, tanış. Və bu terminlər buna görədir ki, yaxşı iş insanın fitrəti ilə tanışdır. Məruf yəni tanış. Münkər yəni yad. Günah insanın fitrəti ilə yaddır. Adına deyir onun münkər, bunu deyir məruf. Deyirsən insanların o içi yaddı bilələrinə onlardan çəkindir, o içi tanışdı bilələrinə onlara göstəriş verir. Geçmiş cələsələrdə ərz elədik, bunun müqəddiməsi var. Müqəddiməsi budur ki, yəd'unə iləl xeyr. Yəni əvvəl təlimdir, sonra əmr məruf nəhy əz münkərdir. Əvvəl aydınlıq gətirməkdir, izah verməkdir, sonradır. Bu ayə bir ayrı söz deyir. İnsan öz daxilində də bir proses getməlidir. Geçmiş ayəyə ki, keçən cələsəydi, insan bu vəzifəni icra eləmək üçün cəmiyyətdə əvvəl gərək başa sala, o insan cəhlidən qutula, agahlıq tapa, başa düşə. İkincisi budur ki, başa düşəndən sonra insan bəzən bir işi görməz, istər tənbəllikdir, istər ayrı amillərdir, nəfsidir. Burada əmr-i məruf nəhy əz münkərdir. Bu, onun özünün cəmiyyətdə nə cür praktiki bu işi görməkdir. İndi yox,
o şəxs bu öhdədar olur, bu işi görsün, öz daxilində nə cür proses olmalıdır? Daxili hazırlıq. Daxil. Baxın, bəzən insan özü bir işə əməl eləməz. Başqasına deyər. Demirik, insan başqası nə vaxtı deyir, başqası desin, yox, üçün öz əməl eləmir, mən nə eləməyim? Əməl eləmir. Axı təsiri də olmaz axı usta. Təsiri olmaz, amma insan bu cür yanaşmamalıdır. Ülvi insanlar belə yanaşmazlar. Niyə? Əl-hikmətu zallətul mümin. Hikmət müminin itirdiğidir. Münafiqin dilindən də olsa götürməlidir. Yəni insan ürəyi böyük olmalıdır. Əynə vəcədəha əxəzəha. Yəni sözə baxmalıdır, sözü deyənə yox. Düzdür, insanın vəzifəsi odur. Amma adi insanlar öcü deyərlər. İkisinə də baxır. Həm sözə baxır, həm sözü deyənə baxır. Düzdür, insan ülvi insan olsa, yüksək insan olsa, bu cür sözə baxar. Sözü deyənə, haqq sözdür ya yox? Haqq sözdür. Ona görə hədis dedim də, əl-hikmətu zallətul mümin. Müminin itirdiği də hikmət. Münafinin ağzında da hikmət olsa onu da götürər. Bizdə bir deyim var, deyir, hikmət dəlidə də olsa götür. Bəli. Amma adətən insana o vaxt fayda verər. Yəni, özündə də daxili proses gedir. İnsan əvvəl öz üzərində çalışmalıdır. Özünü yuxarı aparmalıdır. Sonra başqasını yuxarı aparmalıdır. Fəlsəfədə bir qanun var. Mu'teşşey o ki vacidoşşeydir, mu'teşşey ola bilər. O ki bir şeyə malikdir, başqasına əta eləyə bilər. O nəfəsi ki rəhmanidir, başqasını Allaha tərəf yönəldə bilər. İsa nəfəsi olan insanları yönəldə bilər mələkut aləminə. Hər halda, düzdür, o tərəfdən baxanda dedim, hikmət müminin itirdiğidir. Amma o şəxs ki istəyir, özünə də bu işin faydası olsun, bir vəzifə olaraq bunu öhdəsinə götürsün, bir addım kəmal olaraq öhdəsinə götürsün, bilirsiniz, əmr məruf nəhy münkər, o şəxs ki bu işi görür, onun da vəzifəsidir, onun da Allaha yaxınlaşma bir addımıdır, onun da bir o ibadətidir, onun da öhdəçiliğidir. Bu öhdəçilik olmaq üçün bu proseslər olmalıdır. Əvvəl öz üzərində çalışmalıdır, öz dediyinə əməl eləməlidir, özü yaşamalıdır o dediyi qədər, təbliğ elədiyi qədər, sonra o nə etməlidir? İnsanlara çağırmalıdır. Ona görə bu ayə Tövbə surəsinin 112-ci ayəsində vaxtı Allah möminlərlə alver edir. Bundan əvvəlki ayə beləncidir ki, İnnəllâhə iştərə minəl müminin ənfusəhəm və əmvaləhəm. Allah möminlərdən canlarını alır və mallarını alır. Allah onlardan alıbdır. Alır da yox, alıbdır. Alver geçmişdə olubdur. Hər kim mömindir, Allah onun canını alıb. Hər kim mömindir, Allah onun malını alıbdır. Bu mənası budur ki, sən vaxtı dünyada yaşayırsan, canın var, Allahın canıdır. Alıb Allah səndən. Ona görə o deyən kimin yaşa. Və malı alıbdır, o deyən kimin malı xəşlə. Sən əmanətçisən, canıva və malıva. Əgər möminsən, bir cür baxmalısan. Əvəzinə də sənə bəənnə ləhumul cənnət, cənnət verib. Allah bu müqaviləni imzalayıbdır. Bu müqavilədə ki, mömin satandır, Allah alandır, o mal insanın canı və malıdır, qiymət cənnətdir. Bəənnə ləhumul cənnət. Özdə burada bu alverdə demir olar cənnətə girərlər. Cənnatin sözü də ləhumul cənnət. Cənnətə malik olarlar. Mərhum Əllamə buyurur ki, kim bu ayəyə şamil olsa, şəfaətçi də ola bilər. Çünki cənnət onunki olar. Sahibi cənnət. Sahib olar, vaxtı cənnət, hər halda öz cənnəti, vaxtı özününki oldu, eləyə bilər başqasında qonaq aparırsın. Amma biri qonaq olsa cənnətdə, fi cənnatin. Onun üçün Quranın terminləri vardır. Bəzi adamlar cənnətdədirlər. Bəzi adamlar cənnət olarındır. Fərqlidir bunlar usta. Cənnətdədir, yəni qonaqdır. Başqasını aparanmaz. Cənnətdədir. Kim sonra aparıb? O gəlib orada, cənnətdədir. İndi şəfaətə düşüb girib ora. Hər nə cənnətdədir. Amma bəzi adamlar cənnət olarındır. Bəənnə ləhumul cənnət. Bəzi adamlar da cənnətdir. Biraz yoxlar.
müqərrəb insanlar Allah Teala buyurur ki fərruhun və əmməl müqərrəbun fərruhun və reyhanun və cənnətun nəim. Amma müqərrəb insanlar demir ləhum cənnətun nəim. Deyir cənnətun nəimdilər. Ləhum yəni onlar üçündür cənnətdir. Yox, özləri neymətli cənnətdirlər. Sən görmüsən o nə cür cənnətdir. Bir cənnətin maddi forması var, bir cənnətin o mənəvi forması var. Allah oliyalar ki, müqərrəbdirlər, bunlar cənnətdirlər. İnsan bunlardan rızq alır, bunlardan ləzzət alır, bunlardan faydalanır. Eyni necə ki, maddi cənnətdən faydalanır. O da cənnətdir. Onun üçün hədislərdə var, bəzilər cənnətə girsələr, cənnət fəxr elər. Nəinci onlar fəxr elərlər. İnnəl cənnətə təştaqu ilə arbətin. Cənnət 4 insana, müsəlmanlardan Peyğəmbər əkəm vurur, şoğulanar, həvəslənər, nəşat tapar, fərəhlənər. Ki, Əmirül-Müminin deyib, Əmmardır, Miqdaddır, Əbu Zərdir ki, müsəlmandır, 4-düdür, biri Salman Farsi olar. Bəli, 4 dana da Əmirül-Müminin biridir, 3 dana da bunlar. Hədislərdə var. Xoş, bunu istəyirəm nə deyəm? İstəyirəm deyəm ki, bəs Allah alver eləyibdir. Kiminlə? Möminlə. Mömin kimdir? Bizdə. 112-ci ayədə mömini təqdim edir. Deyib, bunlardır. Bu xüsusiyyətlərdir. Ət-taibun, əl-abidun. 111-ci ayə alverdən, müqavilədən söhbət edir. 113-ci ayə o müminin ovsafın dediği ki Allah ki alver edib bunlardır. Əvvəliminci məsələsi budur ki tövbə edəyəm. Mümin qoymaz günah qalsın özündə. O tərəf aparmaz. Mümin pak olar, təmizlənər özünü. Qeydər. Nəinki mümin məsum olar, mümin taib olar. Məsumla taibin fərqi var. Məsum budur ki günah eləməz. Taib budur ki günah qoymaz qalsın biləsində. Tövbə edir, qeydər tez Allah. Əl-abidun. Fəqət qeydmə bəhsi deyil, bərpa edir özünü. Mümkündür bir xəstə dərman ata müalicə olar. Amma hələ zəifləyibdir. Bir müddətdə gərək vitamin məsrəf edir ta əvvəlki sağlamlığına qayıdır. Əl-abidun. Ət-taibun yəni dərman at. Qayıt. Əl-abidun yəni vitamin ye. Yaxşı. Bundan özünü bərpa elədi. Sonra bir ayrı prosesi Allah-u Teala buyurur. Bir əvvəli məsələ budur ki, Allah şinas olasın. Mümin gərək Allah şinas olasın. Vaxtı Allah şinas oldun, Allaha həmd eləyəsən. Əl-hamidun. İnsan vaxtı aləmi tanıdı, özünü tanıdı, Allahı tanıdı, deyər əlhəmdülillah. Həmd hamısı Allahındır. Hamısı ha, nə biyazı Allahındır. Əl-həmd yəni kullul həmd. Tamam həmdlər Allahındır. Əl-həmd yəni mahiyyətul həmd. Əsən həmd Allaha layiqdir, başqasına yox. Çünki nə mənə aləmdə gözəlliklər var, hamısı ondandır. Lillahil əsmaul husna. Tamamı gözəl adlar onundur. Özdə ancaq onundur. Lillah qabağa düşübdür. Əl-əsmaul husna lillah deyil. Gözəl adlar Allahındır. Ayənin tərcüməsi bu deyil ki, gözəl adlar Allahındır. Ayənin tərcüməsi bu da ancaq gözəl adlar Allahındır. Çünki qabağa gəlibdir. Lillahil əsma. Vaxtı belə başa düşdü, olar əlhəmdülillah. İnsan vaxtı bildi tamamı kəmalat ondadır. Başqalarında kəmal əmanətdir. Başqalarında dirçəliş ondan gəlibdir. Şuayı o günəşdir. Allahın nuru səmavatı və lərzdir. Ona görə əlhəmdülillah. Bu müminin binörəsini tənzim eləyər. Əl-hamidun. Qeydib vitamin 7 özünü bərpa elədi. Bundan bu yana istəyir bir bina tiksin. O binayı ki, o binada ilahi vəzifəni əncam verir. Əvvəlminci ilahi vəzifənin binası Allahı tanımaqdır. Allah şinaslıqdır. Vaxtı insan Allahı tanıdı ki, tamamı aləmdə nə kəmal var, hamısı bulağı odur. Bu bizlər o bulaqdan ərx edilər. Bir bulaq olar, su axar, gələr ərxə. Nə su ərxidə var, hamısı bulaqdandır.
hər nə nemət var fəminəllah. Ma min nemətin minkum minəl, belə bir ayə var. Hər nə nemət içsin həyatda hamısı Allahdan. Yaxşı, həmd bu cürdür. İkinci məsələ vaxtı həmd elədi. Saihun. Saihun iki cür mənəliyiblər. Bir mənası oruç tutanlar. Səyahət bir mənayı orucdur. İnsan oruç tutar. Yəni təkcə həmd eləməyə, müvazibət eləyə, iradəsini təmizləyə, nəfsini də kontrol eləyə, ta o həmd Allah tanımağa uyğun nəfsi də kontrol ola Allaha tərəf gedə. Bir saihunun mənası ki, şayad o da münasibdir, mənəvi mərkəzlərə gedib gəlməkdir. Səyahət sözü biz işlədərik da. Səyahət eləmək, gəzməyə getmək. Hara? Mənəvi mərkəzlərə. Məsələn, Məscidə Hüseyniyyə, Kərbaliyyə, Məşədə. O yerlər ki, orada Allahın zikri izni verilib deyilsin, onlarda ola. O nuri qidalana. O əs-saihun olar. Bunun mənası budur ki, insan gərək bir mərkəz ilə əlaqələnə, qidası qutulmaya. Mümkündür Allahı tanıdı özü. Amma həyatda, həyat məşğələləri Allahı tanımağı qəflətdə saxlayar insanı. Unudar, qafil olar. Deyir, əs-saihun, bu qəflət geçsin. Pəs, müalicə eləsin özünü, bərpa eləsin özünü, sonra Allah şinaslıqla başlasın həyatını, sonra bunu mənəvi mərkəzlərlə, irtibatla möhkəmləşdirsin, sonra gəlsin ər-râkiûn əs-sâcidûn. Tazdan fərdi kəmalına da tazdan bərpa eləsin. O abidun ki əvvəldə var idi. Bir cür ki mən elədim, tövbəyə islahdır. Günahın o izlərini, günahın o insanın həyatında insanda nüqsan yaratılarını insan o vitamin bir verir, ta bu bərpa olsun. Amma tazadan bir ibadəti lazımdır yuxarıya çıxmağa. İbadətin bəşərə iki rolu var. Bir rolu inkar roludur, təmizləyicidir. İnnəl həsənat yuzhibnəs səyyiat. Gözəl əməllər gələr səyyiatı, kirç əməlləri insandan nə edir? Təmizləyər. Bu təmizləyici rolu var bir. Bir də yuxarı çıxardıcı yolu vardır. Kamala doğru. Kamala doğru. İnnəs-sələtə tənha anil fəhşa. Bu təmizləyicidir və lə zikrullah əkbər. Allahın zikri daha böyükdür bu birincindən. Yəni inkar faydası birdir və lakin təsdiq faydası ondan çoxdur. Bu yuxarıya aparar insanı. Ona görə hər əməli ki, ibadət ki insan edir, bir nəcat vericidir, bir dərəcə gətiricidir. Bir aparar yuxarıya insanı. O ibadəti ki, ət-taibundan sonra əl-abidundur, insan bərpa edir özünü. Amma Allahı tanıyandan sonra, Allah o ilahi mərkəzlərdə gedib gələndən sonra tazadan cinə qidalanmalıdır. Nə bu qida özünü bərpa eləmək üçün? Bu qida yuxarıya aparmaq üçün. Bir ibadət var, insan o ibadət ilə təmizləyər özünü. Ona görə namaz qılır insan, ta Allahın qəzəbini söndürsün, namaz qılır, pak olsun, oruç tutur, pak olsun. Əl-cünnə. Bir ibadət var, haman elə namaz oruca, fəqət o insanın şəraiti, ruhi dərəcəsi fərq edir. Bir namaz da var, əs-səlatu meyracul mümin. Hamanı ki, əs-səlat tənhanil fəhşa vəl münkərdir, bir sıra ruhlara, haman əs-səlat meyracul mümindir. Yəni orada pak edicidir, burada nə mənədir? Ucaldır, insanı inkişaf elədir. Bu ər-râkiûn əs-sâcidûn odur. Bəs insan qeyssin, bərpa eləsin özünü, sonra tazadan Allahı tanısın, o tanımağı qoymasın, qəflətə düşsün. Əs-saihun yəni o. Qoyma, tanımağın qəflətə düşsün. Demə, mən 10 il bundan qabaq bilirəm. Bir nüktə var zikr sözündə. Bəzilər zikri çox səthi mənə edirlər. Deyirlər, zikr fəqət budur ki, insan kəlmat deyə. O da zikridir, ha. Subhanallah demək də zikridir.
Bu lisan zikridir, bu dil zikridir. İki model ayrı zikri de var. Bir zikrullah de. İnsan Allah yadında ola. Ne Subhanallah dilinde diye. Allah'ı kalbinde yadından çıkartmaya. Allah unudulmaya hayatında. Bu daimi zikridir. İnsan mümkündür bacaramaya daimən ağzı ilə Allah'ı zikr eləsin. Ama bacara bile daimən Allah kalbinde olsun. Allah unutmasın. Bu olar daimi zikr. Bir zikr de var, bu əcib incə sözdür. O da budur ki, o maarifi görgənib, bunu bəzən xatırladı. 10 il bundan qabaq əqidə öyrəşibdi. Allah'ı tanımaq, qiyaməti, Peyğəmbəri, bunları bilirdi. Tazıdan cinə bunları neyniyə? Bir təkrar da deyil, bir o necə mobaylı, telefonu neyniyərlər? Yeniləyərlər. Tazadan bir də bu maarifi insan öz qəlbində, öz əqlində yeniləsin. Tazadan bir də paslarını silsin. O, bəzən insanın o günkü başa düşübdür, dərinləşdirə bilər. Başa düşdüyünü dərinləşdirə bilər. Bu dəniz, elə dənizli gedə bilər biraz da qabağa. Sahilin əvvəlində 1 metr su vardı. Gedə bilər Allah şinaslığı, qiyamət şinaslığı, insan şinaslığı daha. Ona görə bu əs-saihun ər-rakun bu mənayət. İnsan dərinləşdirsin. Sonra bu mərhələlər ki oldu, insan özü gücləndi. Güclənəndən sonra eləyə bilər başqasına da qida versin. Bir əl-amirunə bil-məruf və nəhunə lil-münkər. İndi sən öz üzərində çalışdın da, öz üzərində bu proseslər gəldi, oldun güclü. Ondan sonra eləyə əmr-i məruf nəhy-əz münkər eləyəsən. Bir ayə yadıma düşdü. Mərhum Əllamə Təbatəbai incə izah edib. Ayrı təfsirlərdə bu izah yoxdur. Ayə budur ki, ləstum ələ şeyin hətta tuqimut Tevrat. Siz bir şey deyirsiniz. Ta Tevrat iqam eləyəsiniz. Yəni dini kitabı, Allahın dinini istəsiniz iqam eləyəsiniz, onda bir şey olasınız. Siz bir şey deyirsiniz ta o vaxta qədər. Əgər Allahın dinini bərpa eləsiniz, onda siz nə olasınız? Bir şey olasınız. Bir şey deyirsiniz ta o vaxta qədər. Allah'ın diniyle yaşamasız bir şey deyirsiniz. Bir ayənin mənası budur. Ayrı təfsirçilər belə məna ediblər. Mərhum Əllamə deyir, yox, bu ayə bu sözü demir. Ayə deyir, siz özünüz elə bir şey deyirsiniz, ta gələsiniz, dini bərpa eləyəsiniz. Əvvəl özünüz bir şey olun. Sonra din bərpa edin. Ondan sonra. Əvvəl özünüz daxildən güclənin, daxildən mənəvi təravətiniz olsun, mənəvi paçlığınız olsun, marifiniz, düşüncünüz, nəfsinizi kontrol edin, ondan sonra başqalarına eləyə bilərsiniz. Nəfəsiz təsir edəsin. Əl-amirunə bil-məruf və nəhunə lil-münkər. Baxın, tərtibi belədir. Gəlir tövbə, ibadət, həmd, səyahət, ruku, səcdə, ondan sonra bunlar hamısı buracan olur insan öz üzərində işləmək. Nəfsinə cəhad. Bunlar hamısı olur fərdi insan mənəvi kəmalına diqqət eləmək. Ondan sonra deyir ki, əl-amirunə bil-məruf və nəhunə lil-münkər. Bu proses olsa, insanın sözündə təsir olar. Çox gözəl ustad. Allah razı olsun. Həqiqətən gözəl nöqtələrə toxundunuz. İnşallah növbəti verilişdə buradan davam edərik. Əziz tamaşaçılar, qısa fasiləmiz var. Fasilədən sonra verilişimiz davam edəcək. Bəli, dəyərli tamaşaçılar, fasilədən sonra verilişimiz davam edir. Xatırladım ki, siz Hidayət Çəkməsi verilişinə canlı olaraq baxırsınız. Ustad, icazənizlə suallara başlayaq. Suallarımız da çoxdur. Selamun aleykum. Sualım belədir ki, tut mürəbbəsi haramdırmı? Deyirlər 6-cı ağamız buyurub, tut mürəbbəsi bir çox ağır xəstəliklər gətirir. Ona görə qadağan edilib. Bu sualıma cavab verərsiniz. Bəli. Baxın, biz hədis ilə birbaşa şər'i hökm nəticəlaq, o ixtisas lazımdır. Düz. Yəni, bir hədis mümkündür sənədi zəif ola. Xüsusilə tibbi hədislərdə belənci bir məsələ vardır ki, sənədinə görə diqqət olunur. Bir budur, bir
tibbi hədislərdə məzac fərqi var, fərd, mühit fərqi var. Yəni bir böyük bir sahədir. Eləmə olmaz bu sahədi insan tərcümə ilə fəqət hədisi nəticə alır. Ona görə şəri hökmü mən istəyirəm deyim. Şəri hökmüdə tutmur Abbasın heç bir problemi yoxdur. Amma bir insanın zərərli olsa birinə şəxsi olaraq zərər təhlükəsinə səbəb olsa, onda o zərərdən uzaqlaşmalıdır. Bəli, çox gözəl. YouTube'dan sualımız var. Salam, çox sevindim sizi yenidən görməyə. Allah razı olsun. Sizə bir sualı verim. Rəcət nə deməkdir? Zəhmət olmasa açıqlayardınız. Kimin haqqındadır? Rəcət budur ki, bir sıra insanlar yenidən dünyaya qeydələr. Yəni, öləndən sonra yenidən dünyaya qeydələr. Bunun aya şahidi var Quranda, əsli bu rəcəti. Bəli, Quran Bəqərə surəsində Uzeyr Peyğəmbərdən danışır ki, Allah-u Teala 100 il buna öldürdü və ondan sonra diritdi. Pəs rəcət məsələsi oxşayır Uzeyr Peyğəmbərin işinə. Bu da hansı ayədir? Ayə 259. Buyurur ki, bu özü şəkk elədi. Şəkk də deydi, istəyirdi görsün. Şəkki bəhsi deyil, şəkki Allahın Peyğəmbəri idi. Şəkki bu mənaya idi ki, yəni mən bilmirəm, bilim. Yox, mən görmürəm, görüm. İnsan bəzən maarifi elm səviyyəsindədir. Bəzən maarifi şuhud səviyyəsindədir. Görmək, istəyir görsün. Sən evində mümkündür balıq yiyəsən, amma balıq tutmağı görməmsən indiyəsən. Bu istəyir, Allaha dedi ki, balıq tutmağı mənə öyrət. Görüm, adam nə cür ölür, nə cür dirilir. Ona görə Allah-u Teala bunu fəəmatəhullah mi'ətə amin 100 il öldürdü. Sonra bəsəhu. Sonra bunu qaldırdı. İndi özünün daxilində bu proses getdi, dirildi. Öz daxilində bunu gördü. Hətta Allah-u Teala bir ayrı biləsinə bir kino da görsətdi. Sonra burada fənzur ilə taamikə və şərabikə ləm yətəsənnə. Bax, o xurayı ki gətirmişdin, o suyu ki gətirmişdin, əsən heç olmayıbdı. 100 ildən sonra xarab olmayıbdı. Saxlamışam. Mənzur ilahi maricə. Bax, o olağı ki səndən var idi, o da ölmüşdü. O indi bax, mən gör nə cür diritir. Bu, rəcət məsələsinə subutdur. Pəs rəcətin imkanı var. Bu, əsli rəcətin imkanı oldu, bu bəhs burada qutarır. Ayrı ayələr də var, hələ bu ayə. Rəcətə ayrı bir ayələr də var. Amma bu ki, kimlər rəcət eləyəcək və fəlsəfəsi nədir? Bu, məhdəviyyət bəhsidir. İmam Məhdiyə aid bəhslərdən biri budur ki, İmam zuhur eləyəndən sonra bir sıra insanlar dünyaya təzədən qeydəcəklər. Hədislərdə var, ən pis insanlar, ən yaxşı insanlar. Ən pis insanlar cəza olacaq qeydəcəklər, cəza olaraq. Yəni, bunlar o qədər ki, zülm eləmişdilər, ta bu həqq yolunu tutmasın, həqq cəmiyyətdə bərpa olmasın, mane yaratmışlar. Allah-u Teala bunları gətirəcək dünyaya təzədən görsünlər ki, həqq nə cür oldu və cəzalar. Bir o cəzad olar, bir onlara əzabdır. İndi ayrı mənəvi əzablar da mümkündür orada. Bir də ən yaxşı adamlar ki, bunlar bu yolun zəhmətkeşləri idilər. Bilirsiniz, bəzən görürsən bir nəfər 30 il, 40 il bir sənətdə zəhmətkeşdir. Bəzən onu gətirərlər, bu sənətin inkişafında, məsələn, 50 illiyində, 100 illiyində yubileyi tutanda o da gətirərlər. Niyə gətirirlər? O çəkdiyi zəhmətə görə. Allah-u Teala da rəcəti pak insanların çəkdiyi zəhmətlərə görə təzədən qeydərərlər, bir də o mükafatlansınlar. Amma şəxs olaraq kim gələcəkdir, o hədislərdə müxtəlif formadadır. O ki, biz qəti deyə bilirik, rəcətin köküdür ki, bu vardır və subutuna da ayələr var, hədislər var, əsli rəcətə. Amma keyfiyyəti müxtəlif formadadır. Çox gözəl.
YouTube-dan növbəti sualı oxuyum. Salamün aleykum, aleykum salam. Əməl dəftəri bağlanmaması üçün hansı əməllər eləmək lazımdır? Əməl dəftəri ta insan dünyadadır, bağlanmazsa. Aha. Bir də mümkündür sualı dünyadan sonradır. Bəli, yəqin ki. Yəni sədəqəyə cariyə deyirlər adına. Yəni adam bəzən sədəqə verər, axan sədəqə. Yəni həmişə elə bir bulaqda axır. Bəli, kəsilmir. Kəsilmir. O da budur ki, bir sıra hədislərdə var sədəqə-i cariyə nədir? İnsan salih oğlad tərbiyyət edir. Bu oğlad sədəqə-i cariyədir. Ta yaşayır. İnsan bir sünnə, müsbət bir sünnə yer üzündə qoyar. Məscid tikdirə məsələn. Yox, qanun, hələ o məscid yox. Bir gözəl bir adət-ənənə qoyar. Cəmiyyətdə. Qalıcı ola. Bir xeyirli bir yer tikə, ya bərpa ilə məsciddir, banisiyadır, məktəbdir. Onlar ki, bəşərə, insanlara, möminlərə xeyri vardır. Onlara bərpa ilə. Bunlar sədəqə-i cariyədir. Bunlar ta o vardı, insan tələbə tərbiyyət eləyə. Bir kitab yaza. O qalıcı bir zatlar. O qalıcı bir zat. Nə qədər qalır? İnsan bir sağlam kitab yaza, faydalı bir kitab yaza, ta o kitab nə qədər var? Baqiyat-ı salihatdır biləsinə. Məscid tikir. Ya lüzumu yoxdur məscidi özü müstəqil pul versin. Şərikli, o da şərik olur. Ya bir Hüseyniyyədə, ya bir kitab çap olunmaqda kömək eləyir. Bir mənəvi bir kitabı kömək eləyir, çap olunur. Bunlar hamısı sədəqə-i cariyə adlanır. Axan sədəqə. Düz. Çox gözəl ustad. Növbəti sual oxuyum YouTube-dan. Sınan bir əşyanın yerinə nəsə alıb vermək olar. Məsələn, deyirlər ki, bir stəkan sınsa sən əvəzində stəkan alıb verə bilməzsən, günahdır, bu doğrudur. Xeyr, doğrudur. Bəzən də vacibdir insan. Əgər alıb versin. Əgər bir zadə insan əmanət alıb zəmanətlə. Bəli. Yəni öhdəçiliklə ki, mən bunu almışam, işlədəm. Doğru. Bu şərtlə ki, sağlam qeydəm. O əgər sınıbdır, gərək onu qiymətin verə, ya onun tayin ala verə. Orada sən vacibdir, əgər zamin durubdur. Bəzən də yox, zamin durmayıbdır, əmanət alıbdır. Onda da yaxşıdır insan neynəsin? Qaytarsın və bu işi görsün. Amma bu işi istikan sınıb yox verməzlər, bu xurafatdır. Xurafat yəni kök olmayan sözlərdən. Çox gözəl. Ağlay daşına təyəmmüm etmək olar. Yəni dəstəmaz və ya qusul əvəzinə ağlay daşına təyəmmüm etmək səhihdir. Ağlay? Bəli, ağ daşlar olur. Hər halda daş olsa, yəni yer üzüyün daşı. Bir daş var, mədəni daşdır. Yəni yerin mədəni sayılır. Onlar yox. Amma yer daşı, üzdə olan daşlar olsa olar. Olar, bəli. Salam, ehtiyat müstəhəb nə deməkdir? Hər hansı bir müctəhid bir əməlin yerinə yetirilməsini ehtiyat müstəhəb bilirsə, mükəlləf, yəni təqlid edən müctəhidin bu hökmünü yerinə yetirməlidirmi? Mükəlləfə bu ehtiyat müstəhəb əməli yerinə yetirmək vacibdirmi? Vacibdirmi? Yəni mükəlləf bu əməli yerinə yetirməyə borclu olur, yoxsa müstəhəbdirmi olur? Yəni ehtiyat müstəhəb, yəni müstəhəbdir. Yəni nəticəsi budur. İndi niyə ehtiyat deyir, müstəhəb demir? O bir ixtisaslaşma bir bəhsidir. Amma ehtiyat müstəhəb nəticədə yəni müstəhəb. Deyir ki, vacibdir belə, eyni halda ehtiyat müstəhəbdir, bücürd eləyəsən. O yəni eləməsin də olar. Əxlaq üstündür, yoxsa ədəb? Əxlaq üstündür. Amma ədəb də riayət olunur. Ədəb etiqadır. İnsan zahiri formada mədəniyyətli yaşamağa deyərlər ədəb. Hər zadın qayda qanunu var. Amma mümkündür adam qayda qanunu içəridən inanmıyor, amma riayət edir. Məsələn, özün əxlaqla apara, ticarətin ədəbləri var. İnsan ticarət istəsə eləsin, müştərini cəzb eləmək üçün xoş əxlaqlı olmalıdır. Bunlar ədəbdir. Amma mümkündür içəridə hələ bir zat yoxdur. Çöldə əsəbi də olur. Ədəb olmalıdır insanda. Amma ədəb hələ kəmal deyil, dirçəliş deyil. Ədəb bir qabıqdır, insan gözəl görsədir.
cəmiyyətdə. Amma o iki insanı aparır yuxarıya əxlaqdır. Salam, dəli xəstə və ya ruhi xəstə adamlar ölür. Onlar hüzur məclisi keçirmək yas mərasim. Bəli, niyə olmur? Hamıya Allahın rəhmətini istəmək yaxşıdır. Meytin üzünə kəfən edəndə onlar möhür qoyaq, qəbirdə üzün açıb da yerə qoymayaq. Üzün açıb. Əgər o riayət eləsə şəraitin ki, üzü qibliyə tərəf olsun, olar. Olar. Səsi sualımız var, dinləyək usta. Hörmətli Emil qardaşınızı salamlayırıq. Aleykum salam. Hörmətli ustadımızı salamlayırıq. Emil qardaş, ustadımızda belə bir sualımız var idi. Meyit namazı qılanda biz tərəflərdə bəzən çox vaxtı elə o mafa deyirlər də meyit qoyulur. Bu mafanın da yerlə meyit qoyulanın təxminən 8-10 barmaq belə məsafədə 10 santı belə deyək hündürdə olur. Ayağımızın altına bir qalın alça atarıq, elə həmin o mafada belə namazı qılarıq, lap az fərq edir, 4-5 barmaq bir fərq edir. Bu meyit namazını qılanmaqdan ötürü orada böyük bir şərtdirmi? Yoxsa elə yerdən qoyulsa neçə barmaq hündürdə ola bilər, aşağıda ola bilər. Yoxsa elə maxıda qılınsa onun eybi yoxdur, az da bir 10 santı, bir 8 santiyə yuxarı olmağı, ya aşağı olmağı belə namaz qılan yerindən. O haqda bir məlumat verərsə Allah razı olsun. Bəli, təşəkkür edirəm. Allah razı olsun. Allah ömrünüzə bərəkət versin. Bəli. Meyyit cənazə ilə namaz qılanın gərək yeri səthi bir ola. İlla ki az çox ola. Yəni o barmaq da deməyiblər, o əndazə deməyiblər, ölçü deməyiblər. Bu ki cəmaat baxan deməsin çox fasiləsi vardı bu meyyiti. Ucada qoymusunuz, namaz qılırsınız ona. O 5 sant, 10 santı ürfü bu sözü deməz. Deyər elə haman bir sətidədir. Çox gözəl. Növbəti səsli sual var. Salam aleyküm, axşamınız. Aleykum salam. Balacan, mən dün bir hədis oxudum. Orada qadınlar haqqındadır. Buyurur ki, hədisdə Peyğəmbər salavatıllahdandır. Qadının imkanı olduqda öz otağında namaz qılması eyvanda namaz qılmasından yaxşıdır. Eyvanda namaz qılması isə həyətdə namaz qılmasından yaxşıdır. Həyətdə namaz qılması isə məsciddə namaz qılmasından yaxşıdır. Yəni bu sualım budur ki, qadının məsciddə namaz qılmaq üçün nəsə problem var. Belə bir hədislə rastlaşdım. Xahiş edirəm bu barədə siz açıqlayardınız da. Allah köməyiniz olsun. Çox sağ olun. Bəli, təşəkkür edirəm. Baxın, bəzi məsələlər işarədir insanın o sahəyə ki, diqqət eləməlidir. Xanım o ki, diqqət eləməlidir. Nə qədər naməhrəm ilə ünsiyyəti azalsa, onun mənəviyyətinə, onun ailənin möhkəmliyinə daha çox təsiri var. Bunun mənası bu da ki, qadın məscidə getməsin. Yaxşıdır, yəni siz desin ki, qadını bina eləyin ki, bir də olmasın ki, ailə dağılmağa vasitə olsun. Bu cür formada. Kişilər də, xanımlar da gərək ailə məsələsində möhkəm baxalar. Bilirsiniz, İslam mədəniyyətində neçə məsələ insanın sərmayəsidir. Bir əqlidir. Ona görə bəzətlər haramdır. Bir ailədir. Ona görə bəzətlər olmaz. Bir insanın canıdır, malıdır. O başqa məktəblərdə bunlar hamısı bir yerdə dəyər deyil. Mümkündür elə, məsələn, insanın azadlığı fəqət dəyərdir. Biz deyirik, azadlıq da dəyər olsa, əqli də dəyərdir. Məsələn, o qədər azad deyilsən ki, əqli aradan aparasan. İnsan, məsələn, içki içə, əqlini aradan apara, buna İslam bu azadlığı vermir. Niyə? Deyir, azadlıq əqlidən aşağıdır. Əql azadlıqdan yuxarıdır. Yəni, insan bir bələm azad deyil ki, özünü əqilsiz eləsin. Ailə də özürdür, ailə də möhkəm olmalıdır. Bu hədislər ailə möhkəmliyinin məsələsidir ki, insan diqqət olmalıdır ki, ailəsi möhkəm olsun. Ondan sonra bir də bir cəhəti bu hədislər deyir, ayrı cəhətlər də vardır. Yəni, ibadət bəhsində insan nə qədər xəlvət olsa, biləsinə xeyirlidir. Amma ictimai fəaliyyətlər, haman din Zeynəb-i Kubranı aparır, Kufədə çıxış elətdirir. Haman din xanım Zəhranı aparır, məsciddə
xutbə elətdirir. Pəs məlumdur, bunlar hər bir sahələrdir. Yəni ehtiyac olmasa, bu içi zərurət olmasın, ehtiyac olmasın, bəli, xanım nə qədər namazın, ibadətini öz xəlvətində qılsa, daha mənəviyyətinə yaxşıdır. Mən görürəm sosial şəbəkələrdə hamı bir-birini tənqid edir. Deyirlər, nəhyəz münkər edirik. İnternetdə edilən nəhyəz münkərin hökmü nədir? Əvvələn bu söz ki, hamı bir-birini tənqid edir, əgər şəxsi bir söz demir, heç kimi tənqid eləmir bəs. Yəni, bir budur ki, şəxsadır çəkilə. Yəni, buna İslam icazə vermir, onlar qeybət, nəhyəz münkər olmazsa. İnsan bir şəxsi adını çəkə, bir mömin insanın, müsəlman insanın adını çəkə, bunun günahlarını xatırladı. O da nə ilə? İnternetdə. Bu qeybət olar. Bu nəhyəz münkər olmaz. Bir də budur ki, umumi sən moizə eləyirsən. İşin yoxdur şəxsilərindən. Sizən deyəsən, ağa qeybət eləməkdən uzaqlaşın. Sizən deyəsən, məsələn, yaltaqlıqdan uzaqlaşın, nəsə filan hadisələrdə, filan işlərdən uzaqlaşın. Bu bir şəxsə aid danışmısan, ta tənqid bir şəxs olsun. Tənqid bir şəxsə ayrı şeydir. Moizə eləyəndə insanın umumi insan, nə bir şəxs, umumi insanın eybilərini xatırlatmaq, hətta tənqid eləmək umumi şəkildə. Heç işqalı yoxdur. Çox gözəl. Mən savadlı adam deyiləm, sadə sual verəcəm. Əgər kimsə oruc tutmur, biz onu məcbur eləməliyik ya öz işidir? Əgər bu fərdi oruc tutmur, heç kimə də izhar eləmir, üzə çıxartmır, bu öz işidir. Yəni, içəridə yiyir, heç kimə də demir, mən oruç yiyirəm. Amma əgər yox, çöldə deyir, mən oruc yiyirəm, bu bir növ reklamdır. O ayrı sözdür. Yəni, bu qarışdırmamalı yox. Oruc tutmur, tutmasın. Amma oruc tutmamağı izhar eləyir, aşkar eləyir, bu ayrı sözdür. Bu oruc tutmamaq deyil. Bu başqalarını oruc tutmamağa yönətməkdir. Bu izhar eləmək, aşkar eləməyin ayrı bir hökmü vardır. Amma oruc tutmamağın insan azaddır. Mən başa düşmürəm, ibadət edirik, amma yenə də günah edirik. Bu o deməkdirmi ki, bizim namazlarımız qəbul olmur? Qurana görə ibadətin hansı günahdan saxlaması necə baş verir? Əvvəla, günahlarda nisbi ibadətlərlə əlaqəsi var da. İnsan, məsələn, əli çirk olanda, elə su ilə da yuvar. Düz. Və o suyu yudu da. Bəli. Amma o suyu sən qərə bir qırla bir zadı yuması o. O çirki yuvar. Hər ibadətə uyğundur, ona uyğun nəyi var da? Səthi ibadət, səthi günahlara aparar. Dərin ixlasla ibadət o ayrı günahlarda insandan təmizlər. Bu işi ibadətin faydası var. Amma o ibadət nə dərəcədədir, eybələn faydası var. Düz. Salamun aleykum. Mənim sualım budur. Quranda ibadətin məqsədi yalnız savab qazanmaqdır, yoxsa insanın mənəvi tərbiyəsi üçün daha dərin hikməti var? Əhl-i Beyt məktəbində ibadətin fəlsəfəsi necə izah olunur? Bu cələsə ki, biz danışırıq, əvvəldə elə ibadətin faydalarını danışmışıq. Doğru. Yəni, aylar öncə. Bəli, ibadətin insanı savab bəhsi deyil, rüşd bəhsidir. İnsana ibadət nuraniyyət verər, insana ibadət iradə verər, insana ibadət Allaha yaxınlıq yaradar. Quran deyir, səcdə elə Allaha yaxınlaşır. Pəs, ibadət, əslən, din şinaslıqda, din fəqət savab üçün deyil, din rüşd üçündür. Yəni, insanın inkişafı üçündür, insanın dirçəli üçündür. Ona görə İslamın şuarı fəlahdır, nə savab? Fəlah yəni inkişaf, məhsuldar olmaq. Bir fidan, gələ ağac ola, məhsuldar ola, ona deyirlər fəlah. Allah da ayələrdə deyil, əlləkum tuflihun. Bu şeylər, biz sənə qanunları gətiririk, da nəyə getişəsən? Məhsuldar olasan, meyvə verəsən, inkişaf edəsən, ağaca çevriləsən fidanla. Ona görə, yox, ibadətin məqsədi savab deyil fəqət. O savab minimumudur.
İbadətin məqsədi böyükdür. Böyükdür. Sualım belədir ki, belə bir söz var ki, kim Şabanın son 3 günü oruç tutub Ramazana qoşsa, 2 ay dalbadal oruç tutan kimi olar. İndi mən də bilmək istəyirəm ki, belə etsəm, bir oruc kəffarəmiz aradan götürülərmi? O haman bu sualı əgər bundan əvvəlki verilir, o səvabdır da, dərəcə də. Dərəcə də, bəli. Yəni səvabı 2 ay oruc olar. Olar, nəinki özü. Əmr və məruf və nəhyəz münkər hər bir müsəlmana vacibdir, yoxsa bu iş yalnız alimlərin və din xadimlərin vəzifəsidir? Maraqlı sual. 2 növ əmr məruf. Onu inşallah gələn cələsələrdə ərz edəcək. Bir əmr məruf, nəhyəz münkər var. Hər insan öz dairəsində. Yəni mən ata olaraq uşağıma, qardaş olaraq qardaşıma, öz ətrafıma, öz dairə. Bu hamıya vacibdir. Qədər ki, bacarıram, deyə bilirəm, məhəbbətlə, yolları ilə hamıya vacibdir. Bir də yox, rəsmi əmr məruf, nəhyəz münkər bir forması alına, bir təşkilat olaraq bu alimlərindir. Din xadimlərin, din təbliğatçıların, din alimlərin öhdələri bu rəsmi olaraq, bu iş olaraq bunu öhdələrinə götürməli. Elə bir məsələn deyək ki, insanlar başqalarına hər halda, məsələn, ədəb, qanun, etika öyrətməliyirlər, deyək, hamı öz dairəsində. Biri ata-anadır, uşağına. Amma bir sıra məktəblər də var, orada uşağı yollayırsan, orada nə mən öyrətsin? Əqidə öyrətsin. Ədəb öyrətsin, etika öyrətsin, mədəniyyət öyrətsin, eybi yoxdur. O bir peşəkar formasında, o şəxsi də peşəkar formasında yox, öz bacardığı qədər. 2 cür əmr məruf var. Peşəkar formasında, müxtəlif sahələrdə, bir də insan öz dairəsində bacardığı qədər. Çox gözəl ustad. Allah razı olsun. Əgər bir insan ailəsində günah görürsə, amma müdaxilə edəndə daha böyük dava düşəcəyindən qorxursa, bu halda nəhyəz münkər etməməsi günah sayılırmı? Gələn cələsələrdə oxuyacaq, nəhyəz münkərin bir şərti təsirdir. Yəni, təsir ehtimalı verəm. Sən bilirsən ki, sən bir nəfərə danışsın, səndən inad eləyəcək sözü əksi də əməl eləyəcək. Sənin sözü qəbul eləməyəcək, heç sənə lazım nə deyəsən? Bəli, əksin. Bəs əmr məruf, nəhyəz münkərin şərtlərindən biri təsir ehtimalıdır. Əhl-i-Beyt məktəbinə görə əmr-bi-mərufun mərhələləri hansılardır və hansı mərhələdə insanın müdaxiləsi haram ola bilər? Buna da cavab verdik. Bəli, bir də fiki məsələlərdə bu vardır. Məsələn, dilinəndir, insan qəlbinəndir, bəzən küsmağınandır, rəftarınandır, davranışı. Bəzən fiziki əmr-məruflar var, o insanın öhdəsindədir, o hakimiyyətin öhdəsindədir. Bəzən deyirlər ki, başqasına nəsihət etmək riyakarlıqdır. Bu fikir İslam baxımından doğrudurmu? Hər şey riyakarlıq ola bilər. Namaz da riyakarlıq ola bilər. O asılıdır insanın niyyətinə. İnsan başqasına nəsihət edir, mümkündür xeyirxahlıq niyyəti ilə ola, bacarar da, yolu ilə də nəsihət edir. Mümkündür yox, nəsihət edir, özünü görsəsin. Yəni, bu bir əmələ məxsus deyil. Hər əməli çevirmək olar riyakarlığa və çevirmək olar ixlasa. Doğrudur. Quranda ibadət fərdi məsələ kimi görünür. Amma əmr-bi-məruf ictimai məsələdir. Bu ikisi arasında necə bir əlaqə var?